bölümler, təlim modelləri deyəndə hamının yadında qaldı. Ekranımı görürsünüz də sizi. Əməlimlər, mən eşidirsiniz. Bəli, bəli. Azı müəllimə. Təlim modelinin umumi tərifi var, belə tərif kimi. Qeyri-adi tərifi yoxdur. Yox, yox. Hələ belə deyib başa salın. Müəllimin yolu xəritəsi belə beyazda saxlaya bilərsiniz. Məqsədinə çatmaq üçün xəritə. Yaxşı, amma təlimin özünün tərifi var. Təlimin tərifi odur ki, müəllimin rəhbərliyi altında keçirilən pedaqoji prosesdir. Məni görürsünüz mü ekranda? Ay, sağ olun. Deməli, təlim modelləri də iki cür olurdu. Müəllim yönümlü, şagird yönümlü. Müəllim yönümlü də, müəllim burada belə deyək də artıq müəllim mərkəzli idi, ancaq müəllimin dediyi olurdu. Müəllim öyrətməkdə aktiv idi, şagirdin maraqları o qədər nəzərə alınmırdı, şagird passiv dinləyirdi. Amma şagird yönümlü də artıq şagirdin maraqları nəzərə alınır, şagird öz fikrini rahat deyə bilir, şagirdin idraki fəallığı nəzərə alınır. Yəni, bir sözlə şagirdə artıq hörmət qoyulurdu. Şagird yönümlü də əvvəlkində elə idi mi? Ənəvi təsirdə müəllim mərkəzi deyilə idi mi? Xeyr, şagirdin danışmağa haqqı olmurdu demək olar ki. Yaxşı, indi mən deyəcəm. Deməli, orada kim var? Aytən Mustafayeva. Aytən müəllimə. Aytən müəllimə. Yaxşı, yoxdursa, başqa kim var orada? Qarabağ Azərbaycandır. Sual cavabda kim iştirak edəmək istəyir? Aha. Kim? Azıqda mənimə yaxşı siz. Sual cavabda iştirak etmək istəyirsiniz? Aha. Müəllimə daha cavab vermədi, ona görə sizi səslədim. Müəllimə, zəhmət olmasa deyil. Aha, müəllim qaldı. Qaldırıbdır. Ha, mən görməmişəm, yəqin ki, indi gözləyim, başqa telefondan da girib baxaram o dərsə. Deməli, mən burada nə edirəm? Yəqin ki, sizi görmədim, ona görə belə oldu. Belə deyək, əlini qaldıranlardan bir nəfər səsini atsın. Bir nəfər. Açdım, xatirə məlumə. Aha, xatirə məlumə, buyurun. Məlumə, mən deyirəm, siz tapacaqsınız. Qiymətləndirmə şagirdin inkişafını izləyir və təlim nəticəsi əsasında aparılır. Həmçinin özünü qiymətləndirmə və qarşılıqlı qiymətləndirməyə önəm verilir. Bu şagird yönümlüyə aiddir, məlum. Şagird yönümlü. Məlumə, bu dərsi oxumuşdunuz heç? Yox. Yox, amma gördünüz, burada öyrəndiniz. Məntiqlə. Yaxşı, indi bir ənəsini deyəcəm, özünüz tapın. Heç bu kitabı oxumamışsınız. Deyir ki, qiymətləndirmə adətən təlim nailiyyətinə, dərsin sonuna yönəlir və yalnız müəllim tərəfindən aparılır. Yalnız müəllim tərəfindən. Müəllim yönümdür. Ay, sən gördünüz mü, müəllim burada belə deyək də hegemonluq edir. Ancaq müəllim nə deyirsə, odur. Fikir verdiniz? Aha, yaxşı. Deməli, yaxşı, bir sual da verirəm. Deyirəm ki, müəllim şagirddən nə öyrəndiyinə və nəyi bacardığına köklənir. Həmçinin şərait yaradır ki, nəyi bacarıb, bacarmadıqlarını şagirdlər özləri də müəyyənləşdirsinlər. Şagird yönümlü. Şagird yönümlü. Ay, sağ olun. Müəllimə, lor dildə necə yadda saxladıq? Şagird yönümlü ilə müəllim yönümlünü necə fərqləndirəcəyik? Necə? Müəllim yönümlü də müəllim aktivdir, şagird yönümlü də isə ancaq şagird aktivdir. Yox, şagird də müəllim də, hər kisi aktivdir. Yaxşı müəllimə? Hər kisi aktivdir, müəllim yönümdə şagird passiv olur. Aysa, bəli, şagird passiv dinləyici olur, yaradıcı təfəkkür inkişaf eləmir. Ya da saxın, yaradıcı təfəkkür inkişaf eləmir, idraki fəallığa üstünlük verilirsə, bu nə olacaq? Şagird yönümlü olacaq. Yadınıza gəlirmi? Mən sizə 21-ci əsr bacarıqlarında, 4K bacarıqlarında demişdim. 4K bacarıqları. Hansı idi müəllimə? Deyə bilərsinizmi? Keçmişdik bunu dərsimizə. 4K. 4K, kreativ. Yaddan çıxır. Kritik, kreativ, kooperativ. Ay, sağ olun. Kooperativ. Kommunikativ. Yadınıza gəlir mi? Kritik, kreativ, kommunikativ, kooperativ. Yes. Ay, sağ olun. Yaxşı, başqa müəllimlərdən biri mən desin. Bayaq cavab verməyənlərdən. Biri mən desin. Mən. Mən. Birinci mən deyən kimi idi. Adını desin, ad soyad. Digər müəllimlər səsi bağlasın. Səsi bağlasın. Lalə müəllimə. Aha, Lalə müəllimə. Zəhmət olmasa, müəllimə, kritik düşüncə dedik tənqidi təfəkkür. Ay, müəllimə, mən sizə tənqidi təfəkkürü kim öyrətmişdim? Ən yadda qalan. Tənqidi təfəkkür, vəkil.
vəkil, ay sağ ol. Tənqidi təfəkkür nədir? Nə edəcək müəllimə vəkil? Biz bu feilləri necə öyrənmişik? Vəkil sorğunu qəbul edir, araşdırır, qarşı tərəfi müdafiə edə də bilər, geri çəkilə də bilər. Ay, sən müdafiə edir, problem həll edir, düzdür. Ondan sonra Geri gəlsə geri çəkilə də bilər. Ay, sağ ol, dəlil toplayır, geri gəlsə dəlili çatmasa geri çəkiləcək. Razısınızmı? Düzdür? Ay, yaşayın, tənqidi təfəkkür budur. Müşahidə bacarığı olacaq, problem həll etmə bacarığı olacaq, qərəzsiz yanaşacaq. Sonra əla. Bəs yaxşı, mənim kreativ düşünmə nədir? Kreativ. Kreativ yaradıcı, yəni müəllimə. Özündən necə deyim, yaradır da nə isə. Kreativ yəni yaradır. Yaradır yəni nəsə bir şey. Yenilik edir də belə deyir. Amma nəsə bir yenilik edir. Nə bilim, evdə sınmış bir əşyada onun nəsə bir. Məsələn, mənim qardaşım o vaxtı yadınıza gəlirmi çiftinliklər var idi. Suyun içinə salırdılar, qızdırırdı. Mənim qardaşım məsələn, çiftinlikimiz yox idi. Toka bir dənə dəmir götürmüşdü. Toka ora bağlamışdı. Onu da saldırdı suyun içinə. Suyu qızdırırdı herə. Məsələn, özünə çiftinlik düzəltmişdi. Məsələn, bu yaradıcı təfəkkürdür də. Nəsə yaratmışdı. Aha. Sonra. Məsələn, bizim qonşumuz nol fazası olmayanda bir-birəm o fazanı hardan götürdü, necə eləyirsə toku yerə torpağa basdırmışdı, nəsə bir şey eləmişdi, nolu deyəsən oradan alırdı, nəsə bir yaradıcılıq eləmişdi də. Bu yaradıcı təfəkkürdür. Kommunikasiyada nədir müəllimlər? Ünsiyyət. İnşallah Allahın izni ilə hər biriniz imtahandan keçəndən sonra əlbəttə ki, sizin müsahibə mərhələniz olacaq. Orada da 21-ci əsr bacarıqlardan biri də nədir? Ünsiyyət bacarığıdır. Ünsiyyət, özünüzü təqdim edəcəksiniz ha. Sosiallıq. Bəli, yadınıza gəlir, meta şeydir, kompetensiyalarda biz keçmişdik. Bunu özünü ifadə etmə, mədəni məlumatlıq. Bax, orada sizin ünsiyyətinizə həqiqətən yaxşı ünsiyyət qura bilsəniz, yüksək bal verəcəklər. Bu da oldu kommunikasiya. Kooperasiya nə idi müəllimə? Bəs kooperasiya universiteti kimi yadınızda saxlayın demişdi. Əməkdaşlıq. Məlmə, nə demək əməkdaşlıq? Bir amal uğrunda öz həmkarına əməkdaşlıq etmək. Yəni, əməkdaşlıq edirsən. Məsəl üçün, biznes qurursan, bir müəllim digərinə əməkdaşlıq edir. Məsəl üçün, mənim əməkdaşlıq elədiyim abitur məsələlərində müəllimlər var da. Məsələn, onlar tam ki, tarix müəllimidir. Mənim riyaziyyatdan şagirdim olan da tarix müəllimi kimi onlara yönləndirirəm. Onlar mənə yönləndirir. Əməkdaşlıq edirəm də, düzdür. Nəsə bir iş. Bəli, müəllim yoldaşlarının əməkdaşlığı. Həm də siz bilirdiniz ki, həm müəllimin, həm də şagirdin vəzifəsi idi ki, öz yoldaşları ilə əməkdaşlıq etsin. Yaxşı. Bunlar əla, qəşəng. Bax, görürsünüz mü lövhədə, bax, fikir verin. Tənqidi təfəkkür. Bax, bunların hamısını biz demişdik. Baba fikir verin, təhlil etmək, arqument gətirir. Hamısı vəkilə aiddir da, nəyisə təhlil edir, arqument gətirir, təsnif edir. Bax, təsnif etmək, klassifikasiya. Sonra müqayisə edir, izah edir, qiymətləndirir, problem. Bunu hamısını, deməli... Tənqid təfəkkür. Aha. Bu nəyə aiddir? Tənqidi təfəkkürə, yəni vəkilə, vəkilə aiddir. Düzdür? Aydın da problem həll etmək. Sonra gəlir kreativ düşünmə, yəni beyin həmrəsidir. Kreativ düşünmədə beyin inkişaf edir də müəllimlər. Beyin daha öndə olur. Beyin həmrəsi nə idi? Təsəvvür edin ki, mən deyirəm ki, müəllimlər, hərəniz mənə bir dənə cüt ədəd deyin. Biriniz deyəcəksiniz 5, biriniz deyəcəksiniz 45, biriniz deyəcəksiniz nə bilim 40. Mən heç kimi də buna görə danlamayacağam. Hamı fərqli şəkildə öz fikirlərini deyəcək. Axırda kim düz deyirsə, məsələn, başlayacaq o səhvi düzü izah edir. Bu beyin həmrəsi budur. Yəni, hər kəs öz beynini işlədir. Qərar vermə bacarığı, əlbəttə ki, bunun özü də kreativ düşünmədir. Çünki yeni bir fikri irəli sürür, yeni yol tapır. Bu nədir? Qərar vermə bacarığıdır, düzdür? Sonra ideyaları vizuallaşdırmaq. Məsələn, sizin bir ideyanız var elə. Onu məlmə, necə vizuallaşdıra bilərsiniz? Nilufər məlmə, ideyanızı vizuallaşdırmaq nə deməkdir? İdeyanı vizuallaşdırmaq, yəni ki, hansısa bir video rolik çəkmək istəyirsiniz? Anlamadım mən nə demək istəyirsiniz. İdeyanlarınızı vizuallaşdırmaq. Məsələn, mən deyirəm, zəif eşidirəm sizi. Görüntüdür da, yəni görüntülə nəsə bir ideya yaratmaq. Hə, video rolik çəkmək də o canlı şəkildə, nəysə canlı şəkildə. Mən bir şey edəyim. Mən belə başa düşürəm. Bax, mən deyirəm ki, mənim xəyalımda var
Məsələn, mənim ideyam var ki, bir dənə heykəl düzədir. Mənim deyəcək ki, gəl onu bir vizuallaşdır. Öz ideyalarımı canlandıracam da, təsvir eləyəcəm. Ya şəklini mi çəkəcəm? Əyni şəkildə göstərirsən artıq ona. Aynen, həni göstərirəm ki, bax mənimə. Mənim, belə deyək ki, hazırlayacağım heykəl belə olacaq, bu belə olacaq. Aydın oldu mu? Aydın mı? Yaxşı. İmprovizasiya etmək bacarığı. İmprovizasiya nədir? Problemin həlli üçün gözlənilməyən situasiyalardan spontan çıxış, yaradıcı yol tapmaqdır. İmprovizasiya. Yəni, elə bir təsəvvür edin ki, bəzən bizdə realizatda olur da, bir məsələ həll edirik, Allah gedirik, gedirik, bir dən bir nəfər deyir ki, ay məlumə, buradan bir dənə xətçək belə bir şey eləyək. Elə bir həll yolu deyir ki, baxırsan ki, ilahi, nə gözəl imiş bunun həll yolu. Yəni, bir elə çıxış yolu deyir ki, sən o vəziyyətdən çıxırsan. Bax, o improvizasiya etməkdir. Bu da məlmər, hamısı beynin, ümumiyyətlə, kreativ sözü gördüsə, bilin ki, orada beynin məhsulu var. Nəsə yaradcılıq var. Şərt deyil ki, mən, məsəl üçün, məftildən avtomobil düzəldəm, ya nəsə. Əsas o, hansısa bir güclü ideyada irəli sürə bilərəm. Məsələn, elə bir ideya irəli sürərəm, siz, məsəl üçün, kurikulumu elə dərs vaxtı öyrənə bilərsiniz. Düzdür, ideya deyə bilərəm də, deyərəm ki, bunu eləyim, belə olar. Sonra, fərqli yanaşma bacarığı. Məsəl üçün, adam var ki, hər adam bir situasiyaya fərqli yanaşır. Bu da kreativ düşünmədir. Yəni, sən qeyri-adi düşünürsən, hər bir şeyə fərqli yanaşırsan. Aydın oldu mu? Bir də müəllimlər sual vermək bacarığı. Əgər bir müəllim sual verirsə, həqiqətən demək ki, o insanın kreativ bacarığı var. Yəni, bu insan beyin işləyir. Bir insan sual verirsə, demək ki, bu öyrənmək istəyir. Nə isə daha dərindən bilmək istəyir. Əslində, sual verən insandan qorxmayın. Əgər öyrənmək istəyirsə də, əlbəttə ki. Yəni, buna, məsələn, təsəvvür edin ki, bir misal da həll edirsiniz. Birdən bir yerdən deyir ki, ay məlumə, bunu filan başqa yolla da edə bilərəm mi? Əslində bu nədir? Kreativ düşünmədir də, yəni yaradıcı düşünür bu adam ki, yəni sən bu yolla gedirsən, bəlkə mənim yolum daha rahatdır. Aydın oldu? Aydın oldu? Bəli. Aha. Mənim icazə olar bir söz soruşam. Aha, buyurun məlumə, buyurun. Birinci təlimdə yazır fasilitasiyasız keçirilə bilər təlim. Fasilitator bilir ki, müəllimdir. Aha. Orada o fasilitasiyasız müəllim nədir? Fasilitasiya bilirsiniz nədir müəllimə? Bəli, fasilitator, müəllimin fasilitatorluq bacarığı olmalıdır. Bilirsiniz o nə deməkdir? Müşahidə etmək bacarığı, sinif idarə etmək bacarığı, istiqamət göstərmək bacarığı. Yəni, şagirdə fasilitasiya rolunu oynayırıq da. Yəni, onu fasilitasiyasız keçirmək o deməkdir. Yəni, təsəvvür edin ki, o şeylər yoxdur orada. Aydındır? Müəllimsiz keçirmək olar. Yox, müəllimsiz yox. Yəni, fasilitasiya. Yox, müəllim fasilitatordur müəllimə. Yəni, fasilitasiya olma. O demir ki, müəllim otaqda olmasın. Deyir ki, yəni, bunlar olmasa da keçirilsin. Başa düşdünüz necə? Məsəl üçün, müəllim bayaqdan kömək edilsin, deyiləməyəcək. Aydın mı? Aha. Yəni, istiqamət verirdisə, indi verməyəcək. O demir ki, müəllim olmasın. Müəllim olmasa da differensial təlim olmayacaq ki, müəllimə. Ona görə deyirəm. Yəni, müəllimsiz təlim ola bilərmi müəllimə? Təsəvvür edin ki, indi bugün hamımız qoşulmuşuq dərsə. Mən olmasam və yaxud başqa bir müəllim izah eləməsə, bu təlim sayıla bilərmi? Ona görə qaranlıq qaldı ki, fasilitator müəllimdir, fasilitasiyasız bəs nədir? Ona görə dedim ki, olur. Aha, sonra. Gəldi nə? Arzu müəllimə bir də sual verə bilərəm siz. Buyurun müəllimə. Buyurun. Jalə müəllimdir. Testlə bağlı bir sual verəsiydim. Bu testlərdə var ya, doğru yanlış. Aha. Doğrunun altına 1-2 qoyur, yanlışın altına da 3-4 qoyur. Aha. Bu dəfə test işləyəndə də qabağıma çıxdı. Keçən dəfələrdə də əvvəlki mövzuda qabağıma çıxmışdı ki, bəs doğrunun altından əslində 1-2 qoyubsa, yəni ya 1 ya 2 götürürük də doğruya. Yox, yanlışın altında. Yox, yox, elə deməyin. Bax, mən öyrətdiyim kimi. Məlmə, mən nə demişdim? Doğru, əgər sizə uyğunluğu müəyyən etdiyirsə, bax, uyğunluq. Doğrudan plusu götürün, yalandan minus. Özünüzü yormayın da. Niyə yorursunuz? Bəlkə o 1-2 dediyinizin ikisi də doğru oldu. Və nə olacaq? Hə, ola bilər yəni elə. Hə, onu soruşacaq. Yəni, doğrudan ikisi də doğru ola bilər. Birdən ikisi də doğru oldu. Və birdən o birində hamısı səhv oldu. Yəni, mən dediyimi yadınızda saxlayın ki, uyğunluğu gözləyin deyəndə doğrudan plusları götürürlər, yalandan minusları. Ola bilər ki, hamısı doğru olar, hamısını götürəcəm. Başa düşdünüzmü mənə? Hə, yəni, orada əslində... Aha, lalə mənim. Uyğunsuzluq deyilsə, onda doğrudan minusu götürürlər, yalandan plusu götürürlər. Yaxşı?
Anladım. Yəni orada əslində 1 2 3 4 olan, o yəni 1 2 mütləq bir doğruya ya 3 4 mütləq yanlışa aid deyil də. Yəni o 4 sualın içindən sadəcə 2 doğru ya 1 yanlışı götürməli idi, elə bir şey idi. Uyğunluq deyirsə indi baxır da müəllimə. Bəlkə doğrudur 2 dənədir. O da var axı. Yəni mən dediyimi yadınızda saxlayın ki, doğrudan doğru, yalandan yalan. Bəzən olur ki, ikisi də doğru olur. Düzdürmə mən deyəni. Hə, olur. Hə, elə olmuşdu. Hə, bu testdə qalmaq. Yəni ən yaxşı yadınızda saxlayın ki, müəllimə demiş ki, doğrudan plusu götürürlər, yalandan minusu götürürlər. Aydın oldu. Anladım mən. Çox sağ olun. Çox sağ olun. Aha. Müəllimlər, buyurun. Kommunikasiyanın bacarığı nə idi? Ünsiyyət qurmaq. İnsan ünsiyyət qurmaq üçün bir insan gərək bir başqasını dinləsin. Yəni dinləmə bacarığı olmalıdır. Oxuyub anlama bacarığı olmalıdır. Şifahi nitq bacarığı olmalıdır. Yazılı nitq bacarığı olmalıdır. Situasiyanı analiz etmək, müzakirə aparmaq, fikir yürütmək bacarığı olmalıdır. Fikri ötürmək bacarığı. Yəni ünsiyyət qurmaq biz deyəndə elə məsələn adam var deyirsən ki, sən ünsiyyət qurmaq istəyirsən, deyirsə siz bəli xeyrəndir deyir, hə, yox. Görürsüz ki, bu insanın ünsiyyət qurma bacarığı ümumiyyətlə yoxdur. Natiqlik bacarığı ümumiyyətlə yox. Bu danışıqdırmı müəllimlər? Deyəcəksiz yox. Demək, bir insanın ünsiyyət qurması üçün mütləq qarşısındakı dinləməyi bacarmalıdır. Oxuyub anlamağı bacarmalıdır. Şifahi nitq bacarığı olmalıdır. Yazılı nitq bacarığı olmalıdır. Yəni, bilirsiniz necədir? Elə bil ki, o sözləri yazmağı da bacarmalıdır. Adam var ki, yazır. Adicə baxırsınız mı? Bəzən mesaj gəlir, baxırsan ki, nə cümlənin müftədəsi bəllidir, nə xəbəri, sözləri də səhv-səhv yazıb. Və görürsünüz mü? Onda adam artıq o müəllimi, o adamı bilir ki, onun savadı yoxdur yazısından. Razısınız məndən? Hə, müəllimlər? Bəli, bəli. Hə, məsəl üçün, mən baxıqlara baxanda artıq görürəm ki, kimin savadı var ya. Çünki oradan elə baxırsan ki, bunun cümləsinin nöqtə vergülü yoxdur heç. Sonra, müəlliməyə, millimə yazanlar var. Baxırsan ki, elə bunun savadı budur. Yəni, yazılı nitq bacarığı da olmalıdır. Sonra, situasiyanı analiz etmək, müzakirə aparmaq, fikir yürütmək bacarığı olmalıdır. Sonra, öz fikrini ötürməyə bacarmalısan. Məsəl üçün, azıda müəllimlər, mən sizdən indi sual cavab edirəm elə. Siz öz fikrinizi ötürmək bacarığı varsa sizdə, yəni bax məsələn məni başa salırsınızsa ki, falan şey falan oldu, deməli artıq bu da nədir? Ünsiyyət bacarığıdır. Aydın oldu mu müəllimlər? Bəli, bəli, başa düşdü. Aha, sonra fikri ötürdülər. Sonra gəldi nə? İnformasiyanın etibarlılığını müəyyənləşdirmək bacarığı. Əlbəttə ki, bax, məsəl üçün, adam var ki, bir yerdən informasiyanı oxuyur, deyir, hə, falan şey eşitdim, bu informasiya. Xeyr, elə deyil. İnformasiyanın etibarlılığı bilsiz nəcədir? Adam var ki, bir informasiyanı eşidir, bir əşkə yox, qoyur, gedin bir başqa saytlardan da oxuyur, bir qəzetdən də oxuyum, görün, bu düzgündürmü? Yəni, hər informasiya etibarlı deyil ki, müəllimlər. Bax, məsəl üçün, mən deyirəm ki, falan rayonda bu günləri 10 bal gücündə zəlzələ olubdur. Mən dedim elə, o demək deyil ki, mən düz dedim. Siz gedib araşdıracaqsınız, görək Arzu müəllimə düzmü deyil, qoy gedək bir xəbərlərə baxaq, görək düzmü deyil. Bax, bu informasiyanın etibarlığını müəyyənləşdirməkdir. Sonra gəlir texnologiyalardan istifadə bacarığı. Əlbəttə ki, bəli, texnologiyalardan istifadə bacarığı olmalıdır. Məsəl üçün, adicə kompüterdən, telefondan istifadə etmək bacarığı olmalıdır. Çünki, ümumiyyətlə, bilirsiniz də, ünsiyyət quranda təkcə ünsiyyət elə belə səsli şəkildə deyil ki, onlayn ünsiyyət də var. Məsələn, hansısa bir sosial şəbəkələr üzərindən də ünsiyyət qurma var. Sonra, müəllimlər, keçdik sonra nəyə gəlir? Kooperasiya. Kooperasiyada ki, əlbəttə ki, əməkdaşlıqdır. Kooperasiya deyəndə mən sizə demişəm ki, biznes qurmaqdır. Biznes qurmaq üçün insanın hansı bacarığı olmalıdır? Komandada işləmək bacarığı olmalıdır, idarə etmə bacarığı olmalıdır, konflikti həll etmək. Məsəl üçün, bax, konflikt nədir? Münaqişədir. Əgər bir insanın, belə deyək də, əməkdaşlıq bacarığı yoxdursa, yəni kooperasiya bacarığı yoxdursa, bu adamda konflikti həll etmə bacarığı da olmayacaq. Nəyə görə? Çünki biznesdə də bəzən ola bilər ki, münaqişə düşər. Razısınız məndən? Deməli, konflikti də həll etməyi bacarmalıdır. Münaqişəni həll etmək üçün strategiyası olmalıdır. Sonra mən sizə kooperasiyada demişdim ki, vaxtı düzgün səmərəli idarə etməyi də var. Məsələn, adam var ki, 2 saat baxırsan heç bir iş görməyibdir, amma adam var ki, 2 saata dünyanın işini görər. Buraya qədər aydındır mı müəllimlər? Aydındır mı? Evet. Ya, indi mən sizə suallar verəcəm, siz mənə deyəcəksiniz. Dinləmə bacarığı, texnologiyadan istifadə etmə bacarığı, bu hansına aid idi? Ünsiyyət bacarığına. Yaxşı, konflikti həll edir, ondan sonra vaxtdan səmərəli istifadə edir. Kooperasiya. Beyin həmrəsi var, ondan sonra yaradıcı təvəkkül. Ay, sağ ol. Yaradıcı.
Ay sağ ol. Yaxşı, problem həll edir, ideyaları irəli sürür. Bu hansıdır? Problemi həll edir, ideya irəli sürür. Bu da kreativ deyil müəllimə, bu da odur da. Bu? Əməkdaşlıq deyil. Kreativ, tənqidi düşünmək. Yadınıza gəlmədi, problem həll edir. Bəli, problem həll edir, kreativ. Kritik, müəllimə, kritik, kreativ yaradıcılıq deməkdir. Aydın oldu? Aydındır mı? Bəli. Bəli. Aha. Aha. Sonra. Sonra. İndi keçək nəyə? Məlumə, gəldi layihə əsaslı öyrənmə. Layihə əsaslı öyrənmə nə deməkdir? Bunu sizə deyim. Şagirdlər müəyyən vaxt ərzində araşdırma aparmaqla, daha çətin sual və problemə cavab axtarmaqla bilik və bacarıq əldə etdiyi model, təlim modelidir. Bax, bu layihə əsaslı, yəni buna deyirlər PBL. Təsəvvür edin ki, bir dənə problem verirlər. Adicə o televizorlarda olur, yarışda bir məsələm nəsə verirlər, uşaqlar 4-5 nəfər qruplaşmalar olur, fikirləşirlər yaradıcı, axırda falan qrup bayrağı qaldırır, deyir ki, məsələn, bu sualın cavabı budur, ona görə düşünürük ki, bu yolla getsək daha yaxşı. Bu nədir? Problem əsasında öyrənmə. Elə bil ki, bir problem qoyurlar ortaya və hər qrup fikirləşir, cavabı verir. Aydın oldu müəllimlər? Aha. Deyir ki, müəllim yönümlü dərsi dinamik dərslərin əksəriyyəti onlar üçün. Bax, burada müəllim yönümlü dərslər dinamik tərzdə keçirən şagirdlərin yüksək səviyyədə və effektiv şəkildə dərsə cəlb olunmasını təmin edə bilmir. Və dərslərin əksəriyyəti onlar üçün maraqsız olur. PBL şagirdlərin real həyat problemləri ilə öyrənmə prosesinə aktiv cəlb olunmasını təmin etməklə onlarda idraki inkişafa şərait, yəni problem əsasında öyrənmə şagirdləri elə bir ki, hamısını cəlb edir. Məsəl üçün, mən bir dəqiqə sizə bir problem deyərəm. Deyərəm ki, bunun əsasında öyrənin. Məsəl üçün, sizə deyərəm ki, araşdırın görək ki, nəyə görə Türkiyədə baş verən o zəlzələrdə daha çox dağıntılar oldu, düzdür? Bir problem qoydum da ortaya. Siz araşdıracaqsınız neçə dərəcə, neçə bal gücündə zəlzələ olub onu araşdıracaqsınız. Biriniz baxacaqsınız ki, internetdən araşdıracaqsınız. Görəsən, həmin evlər zəlzələ xəttinin üzərində mi tikilib? Hər bir araşdırma aparacaq da, düzdür? Demək, bu problem əsasında siz daha aktiv oldunuz, daha çox fəal oldunuz və araşdırdınız problemin, belə deyək də, bir nəticə çıxartdınız problemdən. Sonra, STEAM. STEAM nədir? Azadə mənimə, STEAM nədir? Məktəblərdə keçirilir əslində. STEAM dərsləri. Diferensial təlimə oxşayan deyildir. Mənimə, STEAM biz nədir? Elə şey, bax, mənimə, bax, tör-tör-küntülər yoxdur. Tullantı, əşyalar, zatlar. Ondan elə qəşək şeylər düzəldirəm. Məsələn, o vaxtın disklər zatları var idi. Onlardan aparırsan, nəsə şaxlar düzəldirlər. Nə biləm, STEAM dərsində, məsələn, mənim oğlum o günləri qapaqlardan, şeylərdən, taxta çubuqlardan balaca maşın düzəltmişdi STEAM dərsində. Nəsə, əslində, Bakıda bir dənə STEAM məktəbdə var. Nəsə, bir şey, nəsə yaradırlar, düzəldirlər. Sonra, məsələn, deyir, mövzu şagirdlərin bilik və bacarıq yaxşı səviyyəsinə uyğun olaraq müəyyən qədər çətin məntiq olmalıdır. Şagirdlər bu problemi həll etməklə ortaya real məhsul qoyurlar. Bunlar məsələn STEAM dərsləri bu PBL əsasında öyrənməyə elə əsaslanır. Yəni problem qoyursan ortaya, şagird artıq buradan. Bax, məsələn deyir ki, layihə iştirakçıları öz layihələrini qrafik şəkildə, model, fotolar, maket və s. müəyyən bir auditoriyaya təqdim edir. Bu haqda danışır, hazırlayacaqları məhsulu nümayiş edir. Mən sizə deyim də, məsələn, bizim uşaqların məktəbində var idi. Tam 6 A sinifi, 7 B, nə bilim 8-ci siniflər STEAM yarışına qoşulmuşlar. Hər sinif öz ideyalarından danışmış ki, məsələn, biz tullantılardan falan şey. Məsələn, bir sinif var idi tullantılardan elə bir qəşək əşya düzəltmişdilər ki. Məsələn, bir sinif var idi tullantılardan maşın düzəltmişdilər. Hətta ona belə pultu basırdılar, maşın sürülürdü. Amma baxırdın ki, əslində o maşını belə deyək də, lazımsız əşyalardan düzəltmişlər. Bu STEAM dərsi budur. Yəni, əslində problem əsasında öyrənmədir bu da. Yəni, onun bir növü kimi gedir. Yaxşı, deyir, PBL necə tətbiq edilməlidir? Prosesin məqsədə uyğun yönəldici sualla başlamaq lazımdır. Tədqiqat prosesini həyata keçirmək, həll yolu tapmaq, bir də təqdimat eləmək. Əlbəttə ki, hər kəs öz hazırladığı bir şeyi müəlliminə təqdim edəcək. Həm də şagirdlər bir neçə mərhələdən keçirlər. Birinci növbədə düşünürlər, müəyyənləşdirirlər, onlara vaxt verir ki, nəyi hazırlayırsan. Sonra layihənin mövzusu müəyyənləşdirilən andan layihənin sonuna qədər şagirdlərlə işləmək lazımdır.
Əlbəttə ki, məsələn, şagirdlərə nəzarət etmək lazım. Məsələn, təsəvvür edin ki, şagirdinizə bir PBL əsasında öyrənmək üçün bir mövzu vermişsiniz, məsələn, bir şey vermişsiniz ki, bunu həll edin. Əlbəttə ki, o nəzarəti əskik eləməyəcəksiniz. Tez-tez maraqlanacaqsınız, onlar bunun üzərində işləyirlərmi, nə qənaətə gəliblər. Bu vaxtda şagirdlər əlbəttə ki, öz ideyalarını, nə etdiklərini söyləyəcəklər. Bax, sonra məsələn, baxın mənimlə, problem əsaslı öyrənmək, PBL-dir də, yəni problemi qoysan ortaya, şagirdlər onun əsasında nəsə düzəldirlər, nəsə öyrənirlər. Məsələn, burada nə var? Problem şagirdlər daha dərin konsepsiyalar araşdırmağa sövq edir. Bunu məntiqlə tapa bilərikmi biz testdə? Hə, müəllimlər? Tapa bilərik də, problem əsasında öyrənmək, əlbəttə ki, şagirdlər daha dərin konsepsiyalar araşdırmağa sövq edir. Sonra. Deməli, qarşıya qoyulan məqsəd şagirdləri problemin əsaslandırılmış həlli yolunu müəyyənləşdirməyə sövq edir. Bəli, problemin həlli şagirdlərin bilik bacarıq səviyyəsinə uyğun olur. Bəli, əvvəlki biliklərinə istinad etməyə şərait yaradır, çünki əvvəlki bilikdən mütləq istifadə olunur. Sonra problemin həlli qrup işini tələb etməlidir. Belə ki, elə problem verilməlidir ki, şagirdlər müxtəlif istiqamətlərdə bir yerdə işləyə bilsinlər. Müəllimlər, hər kəs aydın oldu mu? Aydın oldu mu? Bəli. Aha, çətin dərs deyil ki, sadəcə söz yığınıdır, həqiqətən. Bir dəfə də oxusanız, bir dəfə də bu səsləri dinləsəz, tam öyrənəcəksiniz. Kontekst nədir? Öyrəndi, məsələn, bax, adicə eşitmiş olarsa, deyir, kontekstdən iştirak çıxış edərək. Bu nə deməkdir? Öyrəncə konsepsiya, məsələn, əsas fikir, ideyalar sistemi üçün real kontekst, yəni problem müəyyənləşdirilir. Şagirdlərə verilmiş problemin həllinə yönəltmək, motivasiya etmək, yəni həvəsləndirmək üçün problemə uyğunlaşdıra bildiyiniz real situasiya götürülür. Bu, sadə problemlərin həllində daha rahat olur. Çətin problemin həlli üçün isə daha geniş araşdırma tələb olunur. İnternet, qəzet, jurnal və s. və hətta bəzən işin peşəkarları ilə müzakirə aparmaq lazım. Yəni, kontekstdən, yəni verilən əsas ideyadan, fikirdən iştirak edirsən. Sonra planlaşma nədir? Planlaşma əvvəlcə də müəyyən edilməlidir. Planlamada müəllim hansı tapşırıqları, hansı ardıcılıqla verəcəyini, şagirdlərin addım-addım necə irəliləməli olduqlarını qeyd etməlidir. Planlaşma, əlbəttə ki, biz bilirik ki, adicə məsələn biz öz gündəlik iş həyatımızda planlaşma aparmırıqmı, aparırıq da, məsələn, birinci dərsə girəcəm, filan şeyi öyrədəcəm. Deməli, mən nəyə nədim? Planlaşma apardım. Müəllim bu modellə dərs hazırladığı zaman aşağıdakı suallara əsaslanmalıdır. Baxaq. Problemin həllinin sonunda şagirdlər hansı nəticəni əldə etməlidirlər? Problem necə strukturlaşdırılacaq? İlk mərhələ özündə nəyi ehtiva edir? Hansı açıq suallar vermək olar? Şagirdlər hansı problemlərlə rastlaşa bilərlər? Problemin həlli üçün nə qədər müddət müəyyən edilir? Prosesi tamamlamaq üçün neçə dərs lazımdır? Problemin mərhələli şəkildə həlli zamanı şagirdlərə müəyyən məlumatlar veriləcəkmi? Hansı resurslar şagirdlərə təqdim edilir? Bax, planlaşdırma budur. Yəni, mən bu işi necə planlaşdırıram? Nə baş verir, nə olacaq? Aydındır, müəllimlər? Aydındır mı? Resurs nədir? Bax, azıda müəllimə. Sizin, deməli, metodik vəsaitinizdə də var. Resurs nədir? Nə başa düşürsünüz resurs deyəndə? Resurs, məsələn, əlimizdə istifadə elədiyimizdə kitab ola bilər, təbaşir, elə başa düşürüm. Sirkul, məsəl üçün mən çevrə dairə istəyirəm. Məsələn, riyaziyyat dərsində nə istifadə edir, bəli. Ay, sağ olun, bəli, resurs da budur da. Yəni, mən tam ki, sirkuldan istifadə eləyəcəm, xətkeşdən istifadə eləyəcəm, bu nə sayılır? Resurs sayılır. Sonra, var layihə əsaslı və problem əsaslı öyrənmən bəzi oxşar xüsusiyyətləri. Bax, müəllimlər, biri var layihə əsaslı öyrənmə, bir də var problem əsaslı. Hər ikisində müəyyən bir problem həll olunur, bəli, layihədə də həll olunur, problemdə də. Hər ikisində həll olunması problem həyatdan götürülür, bəli. Hər ikisində şagirddə həyati bacarıqlar formalaşdırılır. Yadınıza gəlirmi, həyati bacarıqlar hansılar idi? Xatirə müəllimə, həyati bacarıqlar öyrətmişdim. Hansılar idi? Çılıq. Sosiallıq, loyallıq var idi, var. Çıltıpıt, yox. Çıltıpıt. Çevirlik. Aysa, yadınıza gəlir. Çıltıpıt. Sıl, sevinç, lı, lider. Sonra neydi? Sevinç, lider. Sonra? Tələbkarlık.
Təşəkkürkarlıq. Ay sağ ol. Produktivlik. Düzdür? Sosiallıq. Öyrətmişdim də mən bunları sizə. Həyati bacarıqlar inkişaf elətdirilir. Hər üçündə müəllim fasilitatordur. Fasilitator bilirsiniz nədir? Yəni müəllim idarə edəndir, müəllim müşahidə edəndir, müəllim nəzarətçidir. Düzdür? Müəllim bəzən istiqamət verə bilər. Fasilitator bu deməkdir. Oyun əsaslı təlim modeli deyəndə nə başa düşə bilərik müəllim? Nədir bu oyun əsaslı? Kim deyə bilər mənə? Kim bilirsə bir dənə mən desin. Nədir bu? Oyun əsaslı. Məsələn, deyək ki, oyun əsaslı, məsələn, desin, kim deyir desin. Nəsə elə qurur ki, yəni orada oyun xarakterli olur da, nəsə elə uşaqlara oyun kimi gəlir. Aysa, bəli, oyun xarakteri, oyun əsasında qurur. Məsəl üçün, mən görmüşəm, bir müəllim həmişə əsasında paylaşır. Deməli, riyaziyyat dərsi keçir, ən çox da aşağı sinflərə. Sahə dərsini keçir, oyun əsasında keçir. Gedirlər həyətdə, məsələn, filan skamekanın sahəsini ölçürlər. Yerdə, məsələn, gül yerləri var. Orada o gülün əkildiyi sahəni ölçürlər. Şaxlar da maraqlı gəlir də. Metrəni falan götürürlər, gedirlər ölçməyə. Oyun əsasında həm öyrənirlər, həm də onlara əyləncəli gəlir. Bir də müəllimlər, burada proqramlar var, məsələn, Kahoot var, sonra Hopla proqramı var. Məsələn, bu proqramlar biz siz nə üçündür? Burada şagirdlər elə bil ki, oynayırlar, əslində öyrənirlər. Məsələn, Kahoot proqramı nədir? Təsəvvürün, mən sualları hazırlayıb göndərirəm sizə, siz summativ işləyirsiniz elə. Mən burada proqramla sizi izləyirəm, görürəm ki, siz neçə düz yazdınız, neçə səhv. Həm öyrənirsiniz, həm də mən sizi izləyə bilirəm. Aydın oldu mu, müəllimlər? Bura qədər aydındı mı? Bəli. Ay, sağ olun. Sonra gəlir yüksək texnologiyalı və aşağı texnologiyalı dərslər. Məntiqlə bunu mənə kim deyə bilər? Orada müəllimlərdən kim var? Bir nəfər bir dənə səsini atsın. Bir nəfər. Nəyin izahı? Müəllimə, siz elə. Bax, aşağı texnologiyalı dərs deyəndə nə başa düşürsün? Bay, bir də məntiqlə mənə deyil. Aşağı texnologiyalı deyəndə, yəni, orada kompüter yoxdur, planşet yoxdur. Məlvə, keçmişdə bir dənə təbaşirimiz var idi, bir dənə də taxta löfəmiz var idi. Belə o tərzdir. Aysa, yüksək texnologiyalı deyəndə isə, yüksək texnologiyalı da artıq hər şey var. Kompüter də var, planşet də var, hər şey var da, yəni. Bu o deməkdir. Yaxşı, sinir intellektin inkişaf etdiyi bir dövrdür, sonra smart lövhələr olur, sonra virtual reallıq olur. Məsələn, azca himni səsləndirəndə görürsünüzmü, məktəblərin çoxunda bu şeylər varsa, qurğular səsi uzadır, daş daha yaxşı olur. Amma elə uzqar kəndlər var ki, orada elə şeylər yoxdur, məsələn. Bu, məsəl üçün, aşağı texnologiya, o vaxt elə biz özümüz Azərbaycan himnini məktəblərdə elə səsləndirmirdilər axı, elə tədbirdən tədbirə. Amma indi texnologiya inkişaf edirib, səsiz uzaldıcılar var. Məsələn, adicə sinifdə müəllim də kompüterdən qoyur, uşaqlar qulaq asırlar. Demək, yüksək texnologiyaları müasir dövrün təhsilidir. Aşağı texnologiya isə çox şey yoxdur orada. Demək olar ki, elektronika deyə bir şey yoxdur. Sonra, məsəl üçün, tərs sinif modeli. Tərs sinif modeli bilirsiniz nədir? Bu necədir? Yəni, elə bir ki, əvvəlcədən keçəcəyin dərsin izahını. Məsələn, adicə bax, mən sizə tutam ki, dərs keçirəm elə riyaziyyatda. Deyirəm ki, gələn dərsə silsilə dərsidir. Onun izahını sizə atıram əvvəlcədən. Deyirəm, öyrənin gələn dərsi silsilə işləyəcək. Bax, bu tərs sinifdir. Elə bir ki, sizə dərs vaxtı danışmıram. Amma videonu göndərirəm, deyirəm ki, öyrənin gəlin, gələn dəfə silsilə işləyəcək. Bu tərs sinif deyilmi? Qabaqçadan göndərirəm. Resursu, materialı sizə qabaqçadan ötürürəm. Bu tərs sinif. Ola bilər ki, müəllim deyir ki, gedin bu mövzunu araşdırın özünüz. Araşdırır, şagird sonra gəlir o mövzunu keçir. Aysa, bəli, o da ola bilər. Yaxud da ki, müəllim materialı. Tərs sinifdə əslində belədir ki, müəllim materialı qabaqçadan göndərir. Bax, tərs sinif modelinin müsbət tərəfləri nədir? Gəlin, baxaq. Şagird biliyi müəllimdən alsa da, məcbur olduğu mühitdə deyil, ona rahat olan bir mühitdə, öz otağına və özünə rahat olan bir hansısa bir məkanda əldə edir. Məsəl üçün, mən materialı ötürmüşəm elə və yaxud da ki, demişəm, ged araşdır. Gedir öz evində, rahat oturur, çayını içə-içə, başlayır araşdırmağa, məlumat toplayır. Bu oldu nə? Tərs sinif modeli. Müəllimin müxtəlif bilik səviyyəsində olan şagirdlərə müxtəlif videolar göndərmək imkanı olur. Buna uyğun tapşırıqlar verir və bununla da təlimdə differensiallaşmanın təmin. Məsəl üçün, zəif şagirdə özünə məxsus tapşırıq göndərir, güclülərə isə özünə məxsus.
Təlim sayı etibarilə daha çox şagirdi əhatə edə bilər. Bəli, daha çox şagirdə göndər. Məsələn, bu adı göndərirsinizmü? Bizim qrupda məsələn 100 nəfər varsa, mən göndərirəm 100 nəfərə. Bizdə daha çox müəllim öyrənir. Sonra aşağı texnologiyalı dərs deyəndə nə nəzərdə tutulur? Məsələn, aşağı texnologiyanı biz məntiqlə də tapa bilərik. Yüksək texnologiyalı tədris prosesinin dəyişməsinə, texniki cəhətdən tədrisi yüngülləşdirilməsinə, sonra baxmayaraq müəllimlər daha çox aşağı texnologiyalardan istifadə etmək üsuluna üstünlük verirlər. Şagirdlər və valideynlər də dərsdə müəllimlərin virtual, distant deyil, fiziki mövcudluğuna üstünlük verirlər. Həmçinin elektron vasitələrlə deyil, izahla, dəftər kağızla işləməyə daha üstün tuturlar. Deməli, bu nədir? Aşağı texnologiyalı dərsdə müəllimlər. Məsələn, o vaxt yadınıza gəlirmi pandemiyadan qabaq? Valideynə deyirdik ki, gəl onlayn keçək dərsi. Deyirdi, yox, nə danışırsan, onlayn nədir? Onlayn dərs mi olar? Amma pandemiyadan sonra hamı dedi ki, qoy uşaqlar evdə otursun, qoy onlayn işləsin. Hətta indi valideynlərin demək olar ki, 40% artıq abituriyent hazırlığına da övladını onlayn qoyur. Görmürsünüz elə bir şeylər. Çox adam üçün onlayna yönləndirib. Deyir, nə var yollarda? Otursun evdə, internet var, öyrənsin belə. Artıq öyle düşünənlər də var. O, bu olur yüksək texnologiya. Amma aşağı texnologiyalarda deyir, yox, gəsilə müəllimi görsün, oradan vərəqdə yazsın, həll eləsin. Bu o deməkdir. Sonra aşağı texnologiyalara aid bir neçə təlim metodunu nəzərdən keçirək. Kinestetik təlim nədir? Bədənləndir də. Yəni, toxunuram, hiss edirəm. Bu nəyə aiddir? Adı da müəllimə? Aşağı texnologiyalı dərslərə. Praktik məşğələyə aiddir də. Yəni, psixoloji prosesi bu. Bəli, toxunuram, eşidirəm, hiss edirəm. Aha, bəli. Sonra məsələn. Bax, məsələn, sual verir burada. Deyir ki, nə üçün şagird eyni adlı əsər üzrə çəkilmiş filmi izlərkən əsəri daha yaxşı xatırlayır? Nəinki oxuyanda, sizcə? Burada həm görür, həm də... Çünki insan aidə həm görür, həm eşidir. Onda insan bədəni daha tez bunu qavrayır. Bəs yaxşı, oxumaqla məruzə dinləmək qavramağın ən səmərəsiz üsulu olsa da, başqasına məruzə etmək. Yəni, bax, təsəvvür edin ki, oxudunuz eləmi, iş o qədər yadınızda. Amma başqasına nəsə öyrədəndə görürsünüz mü, daha yaxşı yadınızda qalır? Hə, müəllimlər? Elə bil ki, bax, azicə uşaq hazırlaşdırırsınız. Görürsünüz mü, uşağı öyrədəndə elə bil özünüz bir də öyrənirsiniz. Hiss eləmişsiniz onu? Daha yaxşı öyrənmədim. Hər dəfə, elə bil ki, biliyard. Bəli, bəli. Ona görə də deyil, belə bir piramida yaradır. Deyir ki, bax, təsəvvür edin ki, adicə oxuduz qulaq asınız elə, 10% öyrənəcəksiniz. Təsəvvür edin ki, riyaziyyatda trigonometriya düsturlarına eləcə baxdınız, amma gedib siz istifadə eləmədiniz, 20% öyrənəcəksiniz. Səsli video izləyirsiniz, görürsünüz və eşidirsiniz. Burada 30% öyrənirsiniz. Hansısa maketə baxırsınız, nümayişi izləyirsinizsə 50%. Amma konkret hərəkətləri izləyirsinizsə, diskussiyada iştirak etirsinizsə, məruzə edirsinizsə, yəni başqasını öyrədirsinizsə, başqasını öyrədəndə nə olur? Başqasını öyrədəndə 90% öyrənirsən. Özün icra edirsən, başqasını öyrənəndə 90% öyrədirsən. Amma diskussiya var, məsələn, WhatsApp qruplarında nəyəsə müzakirə aparırsınız. Bir biz deyirsiniz ki, məsələn, mən düşünürəm ki, bu A variantı olar, niyə B oldu? O bir izah edir ki, yox, elə adı. Filan səbəbə görə. Deməli, müzakirə aparanda adam 70% öyrənir. Amma ən güclü öyrənmə imitasiya. İmitasiya nə idi? Başqasının elə bir ki, o göstərilənləri sən təkrarlayırsan, sən icra edirsən, məsələn, başqasına öyrədirsən. Mən bu dəqiqə, məsələn, sizə öyrədirəm elə bunu. İnanın ki, bunu 90% bir də özüm öyrənmiş oluram. Azicə riyaziyyatda nə isə sizə öyrədirəm elə. Baxıram ki, 90% özüm öyrəndim. Deməli, öyrənmənin ən yüksək səviyyəsi başqasına icra etməkdir, yəni imitasiya eləməkdir. Başqasına öyrədəndə adam daha yaxşı öyrənir. Ən zəif öyrənmə oxuyub dinləmədir. Ən güclü öyrənmə başqasına öyrətmək 70%-də ki, diskussiyada öyrənirik. Razısınız bu müəllimlər? Bura qədər aydındır mı hər kəsə? Aydındır mı hər kəsə? Ay, sağ olun. Deməli, bir dənə zəhmət olmasa, baxın görək, bizim testlərdə bu təlim modellərinə aid test varmı? Bir dənə baxın. Varmı? Yox.
əvvəli Hasan gəldi mövzunu müəllimə, amma sonrası bir az çətinləşdi. Ya, oxuma söyləyəcəksiniz, bəli, çox rahatdır. Çoxu söz yığınıdır. Öyrənəcəksiniz, halcaqda da öyrənəcəksiniz. Deyin görün bunun testi var mı müəllimə? Hə, var müəllimə, var. Var mı? Aha. Deməli bunun testini götürəcəksiniz. Bir də bunun qəşəng sual cavabını eləyəcək. Yaxşı, bir daha getdik. Getdik başladıq işləməyə. Deməli mənə kim bir dənə mən desin, mən sual cavab eləyəcəm. Eləyim müəllimə məni, Jalə müəllimədir. Aha, Jalə müəllimə, zəhmət olmasa deyin görə, deyilə görə öyrənmənin ən zəif növü neçə faiz idi və bu nə zaman olurdu? Dinləmə, oxu 10%. Ən yüksək öyrənmə? İmitasiya, izah başqasını öyrətmədə. Bəs hansını da 70% öyrənirdik? 70% izah eləyirdi deyəsən. Diskusiya. Elə bil, qrupda araşdırma aparırdılar da. Müzakirə eləyirdi, müzakirə eləyirdilər. Ay, sağ ol. Bəs hansıdır? Nümayişi izləyirsən, şəklə baxırsan, yəni maketiyə baxmaq, nümunəyə baxmaq. Bu nə zaman? Hər 50% idi orada. İzləyirsə, hərəkət izləyirsə 50%. Ay, sağ ol. Bəs səsli video izləyirsən sən? 30% onda. 30%. Bəs yaxşı, şəklə baxmaq, sadəcə şəklə baxırsan. 20% orada. Deməli, oxuyub dinləyəndə 10%, şəklə baxanda 20%, səhli videonu izləyəndə 30%, maketinə baxırsansa 50%, müzakirə edirsənsə 70%, başqasını öyrədirsənsə 90%. Yadda qalar? Bəli. Aha, yaxşı. Yaxşı, yaxşı. Bunları dedik. Deməli, bəs yaxşı, müəllimə, aşağı texnologiyalı təlim var, bir də var yüksək texnologiyalı. Aşağı texnologiyalı nədir? Aşağı texnologiya ənənəvi təlimdə, taşı mail ilə yazırıq, lövhədir, kitabdır, markerdir, sərcə bunlardan istifadə edə bilirik də. Yuxarı texnologiya olanda kompüterdir, nə bilim, proyektordur, əlavə resurslardır, bunlardan istifadə, əlavə test vəsaitlərdir, tutaq ki, məncə bunlardır. Ay, sağ olun, budur. Bəli, bəli, aha. Yaxşı. Bəs müəllimə, kinestetik təlim nədir? Orada kinestetikdə oxumaq, hiss etmək. Toxunma ilə hiss etməklə də, hiss etməklə. Bəli, bəli, bəli. Bəli, hiss edir. Yəni toxunur, hiss edir. Bu da aşağı texnologiyalara aiddir. Yadınızda saxlayın, kinestetik təlim aşağı texnologiyalara aiddir. Çünki toxunursan, hiss edirsən, aşağı texnologiyadır da bu. Yüksək texnologiyadır nədir? Onu məsələn televizorda göstərirlər ki, abi, məsəl üçün pərəncin dərisi belədir, falandır, falandır. Bu yüksək texnologiyadır, çünki orada göstərir sənə vizə. Amma bir də var ki, pərəngə toxunursansə, bu artıq aşağı texnologiyalı dərsdir. Aydındır mı? Aha. Yaxşı. Bəs tərs sinif modeli nə idi müəllimə? Tərs sinif o idi ki, müəllim əvvəlcə məlumatları verir, dərsi verir, atır proqramı, biz öyrənib sonra gəlirik. Aysa. Belə də sonra ifadə olur. Dərsi öyrənib gəlirsən. Bu tərs sinif modelidir. Yaxşı. Bəs müəllimə tərs sinif modelinin üstünlükləri nə ola bilər? O məncə ola bilər ki, müəllimin danışdığı məlumatdan əvvəlcədən xəbərdar oldu. İstərsəniz, müəllim danışdıqca yadımıza düşür, möhkəmləndiririk məncə. Belə bir şeydir. Həm də əhatəsi geniş olurdu. Bəli. Geniş əhatəli ola bilər. Şagird axtarıb öyrənirsən. Daha çox araşdırırsan, istədiyin vaxtda daha çox şagird bu məlumat əldə edə bilər, düzdürmü? Tərs sinif modelinin üstünlüyü budur. Bəs yaxşı, o hansı texnologiyalı dərslərdədir ki, orada smart lövhələr olur, süni intellekt olur, mobil texnika olur. Hansına aiddir? Yüksək texnologiyalı. Yüksək texnologiyalı. Hə, indi deyin görüm, bura qədər çətin idi ki? Hə? Xeyr, xeyr. Ay, yaxşı, oyun əsaslı öyrənmə nədir? Oyun əsasında öyrənmə. Oyun əsasında müəllimlər. Dərs ilə qurur ki, orada sanki bir oyun nümayiş olunur da. Ay, əli uşaqlar elə bilirlər ki, iqra oynayırlar, amma əslində iqra deyil. Mən məsəl üçün bəzi uşaqlarımın telefonda var oyun bayraqlar oynayırdı. Əslində onlar elə bilirlər ki, oyunu oynayırlar, amma əslində onlar öyrənirlər. Məsələn, müxtəlif ölkələrin bayraqlarını tanıyırlar. Bayraqlar, hansı dövrün sahibi onu müəyyən edirlər. Ayrıca, ingilis dilində məsələn proqramlar var, yükləyirsən telefona, oyun kimidir. Məsələn, sözün düzgün belə deyək də, tərcüməsini tapsan, bir bal verirlər, uşaqların xoşuna gəlir, sonra gedirlər o bir sözün. Belə-belə həm də öyrənirlər. Razısınızmı? Bax, bu oyun əsasında öyrənmədir. Həm əlimlər, uşaqlar elə bir şiqri oynayır, əsində iqra döyür, öyrənirlər. Çətinlik yoxdur mənə elə gəlir. Problem əsasında öyrənmə nədir bəs, müəllimə? Problem əsasında öyrənmə nə deməkdir? Bəs burada necə olur?
Probayla öyrənmə. Problem əsasında öyrənmə. Yəqin müəllim bir problem atır ortalığı. Ay sağ, deyir gedin bunu araşdırın dedim. Mən onunla bir araşdırın. Ay sağ, mən riyaziyyat müəllimiyəm də. Təsəvvürcü müəllim bir şərt qoyur. Deyir ki, niyə 30 dərəcəli bucaq qarşısındakı katet betonuzun yarısı? Deyir, ged araşdır. Tam bu qayda var da, hamımız əzbərə bilirik ki, 30 dərəcənin qabağında olanda beton. Deyir, ged araşdır. Şagirdlər gedirlər, araşdırırlar. Biri üst bucağı çəkir, biri görür ki, niyə belədir. Sanki fikirlərlə ölçür. Hər bir şey fikir eləşəcək, düzdür? Deməli, ortaya bir problem qoyuruq və başlayırıq onun üzərində işləməyə. Planlaşma aparırıq, problemi müəyyən edirik, kontekstdən iştirak edərək nədir? Mətnindən yadınıza gəlir, elə bir sözlər onu deyir. Kontekstdən iştirak edir. Yəni, bu mətnindən, bu mövzudan iştirak edərək həddiyə görə bunun axırı nə olacaq? Problem əsasında öyrənmə də budur. Ortaya bir problem atırsan, deyirsən, gəl, get həll elə, get çıxış yolu. Məsəl üçün, bizim müəllimimiz o vaxt demişdi ki, məsəl üçün, tangiyə sayfa vurulsun, kotangiyə sayfa niyə bir eləyir? Biz də demişdik ki, 45-45 ona görə biri. Qayıtı dedi ki, bəs hardan bilirsən ki, 45 olanda biri olar, get subut elə. Görürsünüzmü, bir problem qoydu da ortaya. Dedi, get araşdır, görüm niyə belə olubdur. Məsələn, acizə deyirik ki, niyə sıfıra bölmək olmaz? Ged araşdır. Şagir gedib araşdıracaq da, görüm niyə sıfıra bölmək olmur. Deməli, mən problem qoyuram da ortaya. Aydın da müəllimlər? Hə, müəllimlər? Bəli. Amma müəllim əsasında deyir, sıfıra bölmək olar. Aysa. Ay, indi məsələn. Düşlərdə elə bir şey olur. Əslində var, hə. Biz də ali məktəbdə onu keçmişik. Əslində sıfıra bölmək olur müəllimə. Əslində olur. Amma bizdə deyirlər ki, olmaz. Amma əslində olur. Olur. Ali məktəbdə biz onu keçmişdik. Deməli, bəs yaxşı, mənə azadan mənə istəyən dərsləri hansına uyğundur? Problem əsasında öyrənməyə uyğun deyilmi? Bəli. Uşaqlar hazırladıqlarını yuvarlatdırırlarmı müəllimə? Elətdirirlərmi? Bəli, bəli, burada bəli. Bəli, şagirdlər bəli. Elətdirirlər, müxtəlif qərarlar verirlər, öz fəaliyyətlərini qiymətləndirirlər. Ay, sağ olun. Qiymətləndirirlər, fikirlərini irəli sürürlər, ideyalarını irəli sürürlər. Bəli, öz şəxsi fikir, bəli, fikirləri sürürlər, öz fəaliyyətlərini qiymətləndirirlər. Bir sünüflə refleksiya edirlər də şagirdlər bu istatda təhsildə. Deməli, istiyan dərsləri nədir? Tullantılardan nəsə icad edirsən, nəsə düzəldirsən. Əslində, istiyanda da problem qoyulur ortaya. Deyilə, plan şey düzəlt. Uşaqlar da hazırlayırlar, ideyalarını söylüyürlər. Bəs yaxşı. Mənə deyin görüm, əməkdaşlıq üçün, kooperasiya üçün insanda hansı bacarıqlar olmalıdır? Bax, azad əmərmə. Bir insanda, bax, biz idik ki, 21-ci əsr bacarıqları idi da, məsələn, kritik, kreativ, kommunikativ, kooperativ, düzdür? Kooperasiyaya da dedik əməkdaşlıq. Yaxşı, əməkdaşlıq etmək üçün bir insanın hansı bacarıqları olmalıdır? Deyin görüm. Əməkdaş birinci komandada olmalıdır. Məsələn, deyək ki, komandada işləmək bacarıcı olmalıdır. Sonra orada işləyirsən, sonra idarə etməyi bacarmalısan. Sonra məsələn, olur da məsələn, düzdür? Bəli, konflikt olur da, qrup üzvləri arasında konfliktdir. Sonra vaxtdan səmərəli istifadə etməlisən. Sonra? Bunlar var. Sonra səmərəli istifadə etmək bacarıcı olmalıdır. Konflikt həll etmə bacarıcıdır. Sonra nə bilim? İdarə etmə bacarığı, konflikt həll etmə bacarığı, bir də səmərəli, vaxtdan səmərəli istifadə etmə, idarə olunması. Ay, sağ ol, bəli, bəli. Aha, sonra, yaxşı, bu dedik. Konflikti həll eləməlidir, əməkdaşlıq etməlidir, idarə etmə bacarığı olmalıdır, vaxtı səmir. Yəni, elə bir ki, biznes quran adamın bu bacarığı olmalıdır. Çünki gəlib kimsə dava-dalaş da sala bilər, eləmi? Konflikt bu deməkdir. Bəli, konflikt ola bilər, bəli. İşi bir düzgün qurmalısan, yəni bir adam şirkətini idarə edə bilməsə, bu biznesi, şirkəti davam elətdirə bilərmi? Böyüdə bilərmi? Yox. İdarəçilik bu bacarıq olmalıdır da. Yaxşı, bəs Ayazadə müəllimə, o hansı idi ki, bax, texnologiyadan istifadə bacarıq olmalı idi, fikrini ötürmək bacarıq olmalıdır, situasiyanı analiz etmək, fikir yürütmək, yazılı nitq bacarığı, şifahi nitq bacarığı, oxuyur, anlayır, fəal bilir. Kommunikasiya, da arzu müəllimə, bu kommunikasiya, yəni ünsiyyət bacarıq. Ay, sağ ol. Bunlar olmalıdır, oxuyub anlamı olmalıdır. Şifahi nitq bacarığı olmalıdır, yazılı nitq bacarığı olmalıdır. Ay, yaşayın, bəli. Sonra fikrini ötürməlidir, sərbəst şəkildə fikrini ötürməlidir. Texnologiyadan istifadə bacarığı olmalıdır. Ay, sən fəal dinləyici olmalıdır. Heç məni dinləməsən, mənə ünsiyyət qura bilərsinizmi müəllimə? Yox, düzdür. Ünsiyyət qurmaq üçün bir gərək arasındakı insanı dinləməyi bacarasan.
Əla. Sonra gəldi müəllimlər kreativ düşünmə. Kim cavab vermək istəyir indi? Azadə müəllimədən başqa kim istəyir danışmaq? Bir dənə mən desin. Mən deyim. Kreativ düşünmə, yaradıcı düşünmədə. Yəni beyin yeni ideyalar verir. Nəsə yaradır. Beynim işlədir. Bəs mən ideyamı vizuallaşdırırsa, bu nədir? Vizuallaşdırırsa, yəni onu görüntülü şəkildə verir də ideyanı. Yəni, məsələn, nəsə yaradırsa onu görüntülü şəkildə təqdim edir. Yəni, yaradılıqdır. Razısınız? Çünki onu vizuallaşdırır. Beynində şirə bil ki, mən, məsələn, beynimdə olan ideyaları vizuallaşdırıram, göstərirəm istəsə. Bu deməli nədir? Kreativ düşünmədir. Yəni, yaradıcı düşünmədir. Razısınız məndən? Bəs yaxşı, mənə deyə bilərsiniz mi zəhmət olmasa? Bəs kreativ düşünmə. Bax, dedik bunu kreativi dedik. Bəs kritik nə idi? Kritik. Tənqidi düşünmə. Tənqidi təfəkkür. Aha, kritiki həm də demişdik kim kimi, vəkil kimi. Tənqidi düşünür, yaradıcı düşünür, qiymətləndirir, dəyər verir, problem həll edir, problemin həlli yollarını axtarır, araşdırır. Ay, sağ olun. Düzü. Razısınız məndən? Çətin deyil çay müəllimlər dərsiniz. Hə, müəllimlər? Yox, yox, müəllimə, burada öyrənmək olur. Belə sual cavabından öyrənirsən. Hədə sual, birinci dinləyəndə bəzən sizə çətin gəlir. Amma əslində, həqiqətən çətin deyil. Deyil. Həqiqətən çətin deyil, rahatdır. Yaxşı. Sonra, bunu da öyrəndik, qəşəng. Müəllimə, təlim modelləri hansılar idi? İki müəllim yönümlülük. Də şagird yönümlülük. İki dənə. Aysa, müəllim yönümlü, şagird yönümlü. O hansındaydı ki, deməli, müəllim mərkəzdə olurdu, ancaq müəllimin dediyi olurdu, ancaq müəllimlərin, belə deyək də, uşaq müəllimdən aslı olurdu, mərkəzdə müəllim dayanırdı, materialı ancaq müəllim görürdü. Müəllim yönümlü olur. Müəllim yönümlü. Yönümlü. Bəs hansı idi ki, şagirdin idraki fəallığına üstünlük verirdi, şagirdə daha çox dəyər verilirdi? O hansı idi? Şagird yönümlü. Şagird şagirdi qiymətləndirə bilirdi, şagird müəllimi qiymətləndirə bilirdi. Ay, sağ olun, ay. Şagird yönümlü. İndi mən sual verəcəm, bir nəfər mən desin, siz mən deyəcəksiniz ki, bu hansına aiddir? Mən deyim də müəllimlərim. Aha. Məlumə, deməli, sual verirəm, bax, 4 kabacarıqlarında siz özünüz tapacaqsınız ki, bu hansına aiddir. İlk növbədə siz mənə deyin görüm, 4 kabacarıqları hansılardır? Kreativ düşünmə, kritik, kommunikasiya, kooperasiya. Aysa, kritik, kreativ, kooperativ, kommunikasiya. Düzdür müəlumə? İndi mən sizə deyəcəm, siz tapacaqsınız. Hə. Təhlil etmək. Bir bütövün tamın hissələrə parçalanması, ayrı-ayrılıqda araşdırıb öyrənilməsi, bir-biri ilə əlaqələndirilməsinin müəyyənləşdirilməsidir. Bu hansına aiddir? Təhlil etməyə aiddir. Yox, təhlil etmək 4 kalardan hansına aiddir? Kritik. Yəni, vəkilə aiddir. Yadınıza gəlir mi? Bəli. Mən sizə taksonomiyanı keçəndə təhlil etməni necə öyrətmişdim? Adını nə qoymuşdum? Vəkil. Yox, təhlilin adını, təhlilin. Ümumiyyətlə, təhlilin adını. Qan analizi. Qan analizi. Qan analizi deyir, araşdırır, qutlaşdırır. Yadınıza gəlirmi? Qan analizi demişdik. Yaxşı, bəs yaxşı, nəticəyə gəlmək, fikir əsaslandırmaq, faktlara, dəlillərə əsaslanan bir mühakimə var burada. Argument irəli gətirirsən. Bu hansına aiddir? O kreativ. Ay, o da kreativ. Fikir verirsinizmi? Vəkilin xüsusiyyətlərini sayıram sizə, hə? Hiss elədiniz? İki və daha çox əşya, anlayış, hadisə və arasında və s. arasında fərqli və oxşar xüsusiyyətləri müəyyənləşdirmək hansına aiddir? Kritik. Bu da kreativdir. Kritik. Təhlil edir. Bax, vəkil təhlil edir. Bax, təsəvvür ki, siz mənim müştərimsiniz elə. Gəlib deyirsiniz ki, ay, arzu məxəfində filan kəsməliyim. Plan hadisə falan olubdu, mən bu haqqımı müdafiə edəm. Mən də neynəyəcəm, təhlil eləməyəcəm mi? Mən araşdırmayacaq mı? Mən ayırt eləməyəcəm mi? Mən məlumat toplamayacaq mı? Axı, mən hakimin qarşısına çıxacam. Düzdür, müəllimlər? Mənim sübutlarım, təhlillərim, analizlərim, toplanmış materiallarım olmasa, mən nətər hakimin qarşısına çıxa bilərəm? Çıxa bilərəm mi? Yox. Xeyr, çıxma olmur. Bütün analizlərini yetinmək üçün.
Mən problem həll eləsəm, heç mənim adımı vəkil, heç mənim vəkil seçərlərmi? Təsəvvürüm, mən hüquq fakültəsini bitirmişəm. Mən yerbiri birbaşa vəkil işləyə biləcəm? Yox, vəkilliyin də imtihanı var. Yoxlayacaqlar, mən problem həll eləyə bilirəmmi? Qiymətləndirə bilirəmmi? İzah edə bilirəmmi? Mübahisə edə bilirəmmi? Argument gətirə bilirəmmi? Argument gətirmək bilirsiniz nədir? Məsələn, deyirlər ki, falan şey bir argument gətir. Oh, gerək bu adam bir savadı olsun argument gətirsin də. Razısınız məndən? Kritik deyəndə konkret həqiqətən vəkili yadınızda saxlayın, bu olacaq kritik düşünmə. Aydın oldu mu müəllimə? Bəli, bəli. Aysa, dərsdə öyrənirikmi? Bəli, öyrənirik. Bəli, sual cavab əladır Arzu müəllimə. Allah, inşallah. Belə rahatdır. İnşallah ki, gözə bundan da gözəl olacaq. İndi Allah qoysa yanvarda da müəllimlər, inşallah mənim yanvar qrupum da açılır. De yanvar kurikulum qrupu kim istəsə qoşlar. Deməli Allah qoysa kitab çıxan kimi kitabın konspektini yazacağım müəllimlər. Kitabda vacib şeylər var. Yadınıza gəlir o vaxt indi uşaqlarınızda da görərsiniz. Tarixdən hazırlığa gedir deyə müəllimlər bizə konspekt yazdırırdılar. Qısa təriflərini, qeydiyyat aparırdı. Bizə indi də var o kitablar tarixdə satışda. Məsələn, qısa konkret qeydlər var idi, oxuyurdum, başa düşürdüm ki, falan şey falan, tez təkrar. Ədəbiyyatda da var idi, zirvənin kitabları. Bax, elə bir şey yazacağım. Elə dörddə yazacağım. Yavaş-yavaş sizə göndərəcəm. Deyəcəm ki, məsələn, bunları oxuyun. Daha siz, məsələn, bir kitabı oxumayacaqsınız. Olsun da kitabı oxumaq istəsəz, mən onun videosunu çəkəcəm. Əsas hissələrini, əsas yerini. Videosunu çəkəcəm, siz evdə iş görə qulaq asacaqsınız. Amma nə vaxtsa gözlə adam oxumaq da yaxşı bir şeydir əslində. O cür əlinizdə konspekt olacaq. Konspektimiz olacaq, tez bazar təkrar eləyəcəksiniz. Aha, sonra... Yaxşı, indi mən deyirəm, mənə bir başqa bir müəllim mən desin. Başqa müəllim. Bir nəfər mən desin, ad soyadını desin. Zəhra Sarıcan. Aha, Zəhra müəllimə. Beyin həmləsi, qərar vermə bacarığı, ideyaları vizuallaşdırmaq, improvizasiya etmək bacarığı. İmprovizasiya nə idi? İmprovizasiya nə idi? İmprovizasiya problemin əlindən çıxış yolu müəyyən bir problemin həlli üçün gözlənilməyən bir çıxış yolu tapırsa improvizasiya odur. Bəli, çıxış yolu bəli. Fərqli yanaşma, sual vermək bacarığı. Məlumə bu nəyə aiddir? Bu hamısı kreativ düşüncəyə aid. Afərin sizə. Ay sağ olun, afərin. Ay müəllimə, biz taksonomiyada dəyərləndirmənin adını kim qoymuşduq? Kim idi dəyərləndirmə? Dəyərləndirmə müəllim. Bir də şagird. Müəllim şagirdin tapşırığını yoxlayırdı. Yadınıza gəlir. Ay sağ olun, qəşəng. Fikir verdiniz mi müəllimə? Biz bu günə qədər bir dənə feil əzbərləmədik. Boş-boşuna. Hamısını dərk elədik. Elə? Bəli, bəli. Loru dildə. Loru dildə. Bu yaxşıdır. Loru dildə öyrənir. Kitabından müəllimə canım, mənim beynimə girmir. Bax, belə rahatdır. Siz deyirsiniz, o cür beynimə girir. Loru dildə. Yaddan çıxmır. Gördünüz o şeylərlə qəşə təşkil etməni necə həll elədiyiniz dəfələrdə. Bax, gələn dəfə. İnşallah testlərin üstünə çox düşəcəyik. Yaxşı? Sual cavabı bir dənə yarım saatlıq sual cavabımızı eləyəcəyik. Çünki diskussiya olmasa siz dərsi mənimsəməyəcəksiniz. O da sizə ziyan olar. Bir də testdir. Testin üzərində də çox şey öyrənirik. Razısınız məndən? Tək cavabla iş açmaq. Özü testi hamımız bir yerdə də işləyəndə qəşəng olur. Hərə bir fikir irəli sürür də. Yenə də sual cavab. Bəli, bəli, o laf qəşəng olur. Bəli, birlikdə laf əli olur. Ha, super olur, bəs nə? Sonra, yaxşı, deməli, özü görürsünüz mü, kurikulum dərsində nə qəşəng müəllimlər səsləri də idarə edirlər. Kimi lazım oldu səsinə atmaq, belə olmalıdır dərslər. Sonra, gəldi müəllimlər, mən indi sadalayacağım, tapacaqsınız. Zəhra Sarıcaydə, Zəhra müəllimə, zəhmət olmasa, deyirəm. Fəal dinləyici olmaq bacarığı, oxuyub anlama bacarığı, şifahi nitq bacarığı, yazılı nitq bacarığı, situasiyanı analiz etməklə müzakirə aparmaq və fikir yürütmək bacarığı, fikrin ötürülməsi bacarığı, informasiyanın etibarlığını müəyyənləşdirmək bacarığı, texnologiyalardan istifadə bacarığı. Bu nədir? Bu yəni ünsiyyət bacarıqları. Aferin sizə. Bir insan başqasını dinləməsə heç ünsiyyət qura bilərmi? Yox. Oxuyub anlamasaq, bizim savadımız olmasa nə ünsiyyət qura biləcəyik ay müəllimə? Olmayacaq, düzdür.
şifahi nitq bacarığımız olmalıdır, yazılı nitq bacarığımız olmalıdır, situasiyanı analiz etməklə müzakirə aparmaq, fikir yürütmək. Əgər fikir yürüdürsən, deməli sən dilə gəlirsən də danışırsan. Bu da nə deməkdir? Ünsiyyət deməkdir. Texnologiyalardan istifadə. Texnologiyadan istifadə edən, məsələn, siz WhatsApp-dan mənə mesaj yazırsınız. Acizə fikir verirsinizmi? Yazırsınız ki, salam müəllimə, necəsiniz? Görürsünüzmü? Bir salam verir. Bu nədir? Düzgün ünsiyyət bacarığıdır əslində. Sadəcə biz, belə deyək də, sosial şəbəkə üzərindən ünsiyyət qurduq. Sonra, yaxşı, mən birini deyirəm, indi tapacaqsınız. Komandada işləmək bacarığı, idarə etmək bacarığı, konflikti həll etmək bacarığı, vaxtdan səmərəli idarə olunması. Bu nədir? Bu da əməkdaşlıq bacarığı. Kooperasiya, yəni əməkdaşlıq bacarığı. Afərin sizə. Hə, müəllimlər, dərs öyrənə bildinizmi? Deyin görüm. Bəli, əla. Ay, sağ ol. Afərin sizə. Yaxşı. Kim, bir nəfər bir dənə mən desin görüm, kim daha iştirak etmək istəyir sual cavabda? Şəhlə müəllimə. Şəhlə müəllimə, zəhmət olmasa deyin görüm. Şəhlə müəllimə, deyirəm kurikulum dərsində cənnətə düşürük ya, fikir verirsiniz. Allah gələ bilməm ki, cənnətdəyəm. Allah, həqiqətən, sözü də sinəyəm. Mənim yadım deyiləndə nəticə çıxardan olsun. Yox, ümumiyyətlə bizim kurikulum dərsimiz həmişə. Burada, çünki dil ədəbiyyat müəllimləri də var, kimya müəllimi var, biologiya müəllimi var. Hər ixtisasdan müəllim var burada. Riyaziyyat qrupunda, riyaziyyatçılar qan-qan edirlər. Həqiqətən. Şuluğu da Arzu müəllimə. Riyaziyyat müəllimləri şuluğu olur. Həqiqətən. Yaxşı, getdik. Deməli, müəllimlər, indi mən deyəcəm, Şəhla müəllimə. Layihə əsasında öyrənmə nədir? Bax, nə başa düşdünüz layihə əsasında öyrənmə? Necə müəllimə? Layihə əsasında öyrənmə nədir? PBL öyrənmədə, müəllimə, PBL problem əsasında öyrənmə. PBL elə layihə əsasında öyrənmə deməkdir. Yəni, burada nə başa düşdünüz? Yəni, layihə deyəndə PBL yadınıza düşdü. Nə deməkdə, ay müəllimə? Necə dərk elədiniz bunu? Nədir? Yəni, ortaya bir problem qoyuruq. Yəni, müəyyən bir problem qoyulur və onun əsasında araşdırma aparır. Ay, sağ ol, acı riyaziyyat müəllimisiniz də, müəllimə. Şagirdlərinizə sual verə bilərsiniz. Niyə ki, niyə kvadratın sayəsini tapanda avur a yazırlar? Niyə? Ged araşdır. Düzü? Hə. Ortaya bir problemi qoyub problem əsaslı öyrənmək. Bəs yaxşı məmə, siyam dərsləri bu nəyə aiddir? O da problem əsaslı. Ay, sonra bəli, ortaya bir problemi qoyursa uşaqlar nəsə tulantılarda nəsə düzə bilər. Bəs yaxşı məmə, siyam dərslərində nətər olur? Uşaqlar nə edirlər ki orada? Nə iş görürlər? Araşdırma aparırlar. Araşdırma aparırlar. Daimi öyrənmə prosesində olurlar. Ay, sağ ol. Sonra fikirlərini irəli sürürlər. Nə işlər görürlər? İrəli sürürlər. Müzakirələr aparırlar. Sonra? Model, market, nə bilim, şəkillər. Bunlar şəklində öyrənmək bacarığı. Aha. Sonra? Müəllimə, siyamda şagirdlərə mühəndis kimi baxmaq olar, balaca mühəndis kimi. Ay, sağ ol. Bəli, elə bir balaca mühəndislər yetişdirirsiniz, bəli. Aha, sonra nəsə bir şey tulantılarda nəsə düzəlir. Yaradı, həm də burada siyam dərsində yaradıcı təfəkkürlə inkişaf. Yaradıcılıq. Bəli, yaradıcılıq olur. Deyəsə, hər bir yaradıcılıq təfəkkür aparırlar, araşdırma aparırlar, düzdürmü? Bəs, yaxşı, layihə əsaslı öyrənmə ilə elə bil ki, problem əsaslı öyrənmənin oxşar cəhətləri var. Oxşar cəhətlər nə ola bilər, müəllimə? Nə ola bilər? Hər ikisi problemi həll edir, razısınız? Hər ikisində problem həyatdan götürülür. Yoxşar cəhəti budur. Müəllimə, ümumiyyətlə, bütün problemlər həyatdan götürülür də, düzdür. Bütün problemlər həyatdan götürülür. Elə? Sonra, şagirddə həyatı bacarıqlar formalaşdırılırmı? Deyəcəksiniz, bəli. Bəs yaxşı Şəhlə müəllimə, oyun əsaslı təlim modeli nədir? Nə başa düşürsünüz oyun əsasında? Oyun əsaslı. Nədir oyun əsaslı? Oyun xarakterli bir dərs.
Aysa oyun xarı, məsələn, hansısa bir iqralar falandır. Uşaqlar elə bilirlər ki, oyun oynayırlar. Əvəzində, məsələn, mən bir dəfə bir iqra görmüşdüm. Müxtəsər vurma düsturlarına aid iqraydı. Vururdum, baxırdım ki, hansı düzdür, hansı. Yəni, əslində, həm də öyrənmək olurdu. Bax, oyun əsasında öyrənmək budur. Adicə bayraqlar iqrası var, ölkələrin bayraqlarını tanıyırsınız. Vurma cədvəli iqraları var. Görmüsünüz müəllimlər, iqtidai sinif uşaqları oynayırlar. Cavablar. Bəli, bəli, mən baxmışam ona. Ədədin çıxatını necə tapmaq? İki misli. Elə bir oyun var, bəli, bəli, baxmışam ona. Oyun əsasında öyrənmə budur Azad müəllimə. Fikir verdinizmi? Rahatlaşdı. Bəli, bəli. Yaxşı. Maraqlı olurum. Uşaqla müəllimə, aşağı texnologiyalı dərs var, bir də var yuxarı texnologiyalı dərs. Aşağı texnologiyalı dərs nədir? Müəllimə, aşağı texnologiyalı dərsdə bir elə bir ki, lövhə, bir də təbaşir. Yəni köhnə təlim metodu deyək. Yuxarı texnologiyalı təlim metodu artıq müasir dərs metodu. Yəni kompüter, smart lövhələr, yeni avadanlıqlarla təşkil olunmuş dərslər. Bu yüksək texnologiyalara aiddir. Aysa. Mənlər, bunu ekrana gətirdim. Sizə də rahat olsun, həm də göz yaddaşı yaransın sizdə. Deyin görüm, o öyrənmənin hansı tipi idi ki, ən aşağı faizində, yəni 10% nə vaxt öyrənirdik müəllimə? Oxu dinləmə. Bəs yaxşı, 20% nə vaxt öyrənirdik? Şəkilə baxaraq. Şəkilə baxaraq öyrənmək. 30% nə vaxt öyrənirdik? Təhsil video izləmək. Aysa, 50% nə vaxt öyrənirdik? Nümunəyə. Məsələn, maketinə baxanda. Aysa, maketinə baxanda. Bəs müzakirə aparanda neçə faiz öyrənirik? 70%. 70%. Başqasına öyrədəndə? Bu da icra etməklə, başqasına öyrətməklə öyrənmək. Ay, imitasiya edirik. O zaman 90% öyrənirik. Razısınız məndən? Məlumə. Bəli. Ay, sağ ol. İndi deyirəm, mənimə, zəhmət olmasa, dərsi-dərsdə öyrəndik mi? Öyrəndik, bəli, çox sağ olun. Çətinliyimiz olmayacaq. Bəli, bəli, müəllimə. Çətinliyimiz olmayacaq ki? Yox, müəllimə, inşallah. Super, rahat dərsi biz asanlıqla bir dərsdə öyrəndik. Gələn həftədə bunları, belə deyək də, üstünə düşəcəyik müəllimlər. İnşallah da kitab da çıxandan sonra olsun da kitab çıxanda əlavələri eləyəcəklər. Prosta başqa institutun kitabı olacaq da müəllimlər. Bildiniz necə? Əlavələr olunacaq. Əlavələr də həm nədir 5-6 mövzuda olan da planlaşdırmada var idi. Sonra Jungun nəzəriyyəsi var idi. Onlar da ki, nə var ki, öyrənədik ki, narahat olmayın. Bizim üçün nə fərqi var ki, ya bunun nəzəriyyəsi oldu, ya o birini. Düzü, sardı bu birini öyrənəcək də. Çətindir mi ki? Biz mən də bu... Bəli. Ən çətin dərslərimiz taksonomiya idi. O həmin çıxan mövzular testdən də çıxacaq. Mənlər, ən çətin mövzu taksonomiya idi ki, biz onun öhdəsindən elə möhkəm şəkildə gəldik. Elə? Ən çətin taksonomiya idi. Yəni, taksonomiyadan çətini var idi orada. Yox. Yəni, biz taksonomiyanı öyrənmişizsə, hansısa bir alimin nəzəriyyəsini öyrənmək bizə çətin olacaq sizin fikrinizcə? Əslində, nəzəriyyələr çox rahat olur. Adama bir dənə nəzəriyyə düşür. Onu mənalı tərk edirsən, fəsə, qutardı getdi. Məsələn, mənim bəlim. Adicə deyirsiniz, Vygotskinin sosiallaşma nəzəriyyəsi, düzdür? Vygotskinin sosiallaşma nəzəriyyəsi nə deyirdi? Deyirdi ki, insan cəmiyyətdə öyrənir. Düşdüyü cəmiyyət ona təsir edir. Yəni, sən yaxşı mühitdə olsan, məsələn, adicə uşaqlar, yaxşı oxuyan uşaqlarla bir sinif olsa, hamısı yaxşı oxuyacaq. Yox, uşağı gedir, pis oxuyan uşaqlarla bir yerdə oxusa, pis mühitə düşəcək, pis oxuyacaq. Vygotski deyirdi ki, müəllim şagird öyrənənə qədər onun əlindən tutmalıdır. Ta şagird ayağa qalxana qədər müəllim onun yanında olmalıdır. Bəyəm, nəzəriyyəni öyrənmək çətindirmi? Bax, bu 3-5 cümlə bəs edir. Hə, müəllimlər? Bəli. Bəs edir. 10 dənə cümlə maksimum, 10-15 cümlə bir dənə nəzəriyyəyə bəs edir. Bitti, getdi. Biz də onları elə öyrənəcəyik. Yəni, o nəzəriyyələrdən qətiyyən qorxmayın, ruhdan düşməyin. Sizin bir dənə üstünlüyünüz var ki, siz vaxtında tez qoşulmuşsunuz və biz kurikulumu rahat öyrənirik. Vay o adamın halına ki, kurikuluma son 2 ayda zatda qoşulacaq. Bax, onlar qaça-qaça öyrənirlər. Onlarla üçün məcbur olub sürət qrupları ilə işləyəcəyik. Başqa yolu yoxdur. Amma sizdə görün biz nə qədər təkrar elədik, görün biz nə qədər mövzu təhlil elədik, görün nə qədər iş gördük. Həm əlimlər, həm də siz tez qoşuldunuz, endirimlə də qoşuldunuz da. O da var. İndi deyin görüm, kiminsə narazılığı var mı? Bax, bugünkü dərsimizdə hamı öyrənə bildi mi? Kimin etirazı var? Kim məndən incidi? Kimin problemi var? Həm əlimlər?
Deyin görək. Pubalı. Problemi bilirsiniz. Aha, müəllimlər. Problemin. Məni eşidirsinizmi? Müəllimlər. Bəli, burada yazı pubalı project basic learning ingilis dilində yazılmış bir sözdür. Hey, öyrənmədi. Hə, müəllimlər. Deyin görüm, yaxşı, bugünkü dərsdə narazılığınız var mı? Kim öyrənə bildi, kim öyrənə bilmədi? Bəli, mən öyrəndiyi başa düşdüyü, indi biraz da oxuyarıq. Testlər, gələn də bunu test. Mütləq testi görürsünüz. Hə, onlar bir də ki, bu Benjamin Bloom taksonomiyasından, misal üçün birini bizə deyin, biz onu təkrarlayaq, bu dərsi soruşan zaman onun feillərini də bizə bizdən soruşasınız, amma məsələn, birini deyin. Məsələn, idrak taksonomiyasının gələn dəfə feillərini soruşadım sizdən. Yaxşı. İdrak taksonomiyasında çox da xatırlamaq var, anlama var, yaxşı. Nə bilim, tətbiq etmə təmini. Bir nə deyin? Ay, Nusar Bərmə, siz nəzarət eləyəcəksiniz nə mənada? Bax, gələn dəfə xatırlamanı ki, yaxşı, xatırlama. Yalnız xatırlamanı soruşacaq. Hə, hamı yadına salın ki, müəllimə. Ancaq xatırlamanın fellərini, açar sözlərini əzbərləyək qızlar. Müəllimlərə də yazın qrupa ki, Arzu müəllimə xatırlamanın fellərini soruşacaq. Yaxşı, mənim. Fellərini. Mən hal-hazırda bu xatırlamanın felləri 47-ci səhifədədir görürəm. Onu, hə. Ay, sağ ol. Gələn dəfə inşallah. Şəkilini də təkin atın. Dosyalarda özlərindən də qura bilərlər. Müəllimə, nə olar? Şəkilini də təkin atın qrupa. Deyin ki, Arzu müəllimə deyir ki, bunları kodda olaraq soruşacağam. Yaxşı? Bəli, bəli, bəli. Yeni mövzuda test nəsə qənədi? Gələn dəfə təlim modelləri, qulaq asın mənə zəhmət olmasa, təlim modellərini şey edirsiniz, oxuyursunuz, testlərini işləyirsiniz. Bir də mənim dediyim o hobbiləri. Yaxşı? Oldu mu? Oldu. Bəli, bəli, oldu müəllimə. Sağ olun, sağlıqla qalın. Mən gedirəm, 5 dəqiqədən sonra riyaziyyat linki atacağım. Maksimum 12-də azad əmərimə. Ən pis halda 12-də linki atacağım. Amma tez də ata bilərəm, yaxşı? Oldu müəllim. Gedirəm. Oldu müəllim, baş. Gəldim birazdan, gəldim. Sağ olun.